Avropada dizel tələbatının 2021-ci ilə qədər bərpa olunma ehtimalı azdır. Regiondakı çətinlik çəkən neft emalı zavodları daha çox təzyiq altında qalacaq. Bunu Argus'a, Sokar Trading şirkətinin icraçı direktoru Məryəm Almazsadə deyib. Onun sözlərinə görə hazırda ambarlar doludur. Emalın marjası isə çox dar və ya mənfidir. O qeyd edib ki, tələbatın tezliklə bərpa olunacağı gözlənilmir və vəziyyət yalnız COVID-19 vaksininin tapılması və hər kəs üçün əl çatan olacağı təqdirdə kəskin dəyişə bilər. Şirkət rəsmisi onu da qeyd edib ki, Sokarın ticarət qolu olan bu şirkətin xam neft ticarəti üçün mövcud modeli əks etdirərək qlobal inteqrasiya olunmuş neft məhsulları bölməsini yaratmağı nəzərdən keçirir. Məryəm Almazsadə həmçinin bildirib ki, dünya enerjisinin daha çox az karbonlu gələcəyə keçməsinə baxmayaraq, Sokar Trading'in qısa və orta müddətli perspektivdə neftdə hələ çox potensial görür. O qeyd edib ki, bugün Sokar Trading'in Singapur, Amerika Birləşmiş Ştatları və Avropada ofislərinin olması bizə nələrin baş verdiyini çox yaxşı başa salıb.